Qədir gecəsi, bağışlayan və mehriban Allahın adıyla, həqiqətən biz onu, Quranı Qədir gecəsi nazil etdik. Sən nə bilirsən, haradan bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi min aydan daha xeyirlidir. O gecə mələklər və ruh, Cəbrail Rəbbinin izni ilə həmin gündən gələn ilin Qədir gecəsinə dək dünyada baş verəcək. Hər bir işdən dolayı Allah dərgahından əmirlər alaraq yerə inərlər. O gecə dan yeri sökülənə kimi büsbütün salamatlıqdır.